Hüseynəm bu günləri qeyd eləmək istəyirəm ki, Balkovnik Leytenant Bəxtiyar Məlikovun oğlu bu günlərin dünyaya gələcək və Azərbaycan xalqının fəxri olan general Polad Həşimovun adını daşıyacaq. Bizim oğlumuz da oldu. İnşallah bu adı layiqlə fəxrlə daşıyar. İnşallah onların davamçıları olar, Polad Həşimovun davamçısı olar. Və inşallah gələcəkdə bizim vətənimizi qoruyan igidlərdən biri də çox sağ olun. Səltənət xanım, ailəmizin ikinci sevinci bəxş etdiyiniz üçün sizə sonsuz təşəkkürlər edirəm. Vital Klinikasının bütün işçilərinə, hər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm. Sağ olun, həmçin sağlam olun. Bütün ailələri sevindirin belə. Çox sağ olun. Allah sizə can sağlığı versin, Allah ürəyinizcə versin. İnşallah babalarınız həqiqətən də Polad Həşimov kimi layiqli insanların davamçısı olsun. Hə, gələcəyin hərbiçisi. Təbrik edirəm sənin də. Xoş gəldin bu dünyaya. Hoş geldin, baba. Hoş geldin. Hoş geldin sen, babam. Hoş geldin sen. Kedemlerin mübarek.